Mürəkkəb cümlələri necə öyrənək? Bu sualı verənlərə birinci məsləhətim belədir. Tabeli mürəkkəb cümlələri öyrənməkdən başlayın. Niyə bəs bu tabeli mürəkkəb cümlələri öyrənmək bu qədər asandır? Cəmi iki qayda var. Birinci qayda, aydınlaşdırma bağlayıcılarına ki, belə ki. İmtihana dən çox düşən kidir ya. Çünki, ona görə ki, ondan ötürü ki, ona görə də, buna görə də. Bu bağlayıcılar varsa, 100% tabeli mürəkkəb cümlədir. Birinci gələn də başdır, daha sonra gələn budaq cümlədir. Məsələn, gəldim ki, səni görüm. Ki var, demək bu 100% tabeli mürəkkəb cümlədir. Birinci cümlə başdır, daha sonraki cümlə budaq cümlədir. İkinci qayda, səhsə, mumi, mumi ədatı varsa ki cümlənin arasında 100% tabeli mürəkkəb cümlədir. Baxaq, gəlsələr, yaxşı qarşılayacam. Gəlsə, səhsə var. Tabeli mürəkkəb cümlədir. Birinci gələn budaq cümlədir, ikinci gələn baş cümlədir. Kiçik bir haşiyə, balaca bir qayda. Yenicə, təzəcə sözləri. Əgər ki bağlayıcısı ilə işlənsə, demək bu birinci gələn budaq cümlədir, ikinci gələn baş cümlədir. Biz buna zaman budaq cümləsi deyəcəyik. Yenicə içəri girmişdim ki, qapı döyüldü. Yenicə içəri girmişdim ki, gördünüz, yenicə ki. Demək, burada gələn birinci budaq cümlədir, daha sonra gələn baş cümlədir. İndi isə gəlin nümunələrlə yoxlayaq. Bayaqki qaydaları tətbiq edək. Onu bilirəm ki, qisas almaq lazımdır. Bayaq birinci qaydada nə deyirdik? Ki, belə ki, çünki, ona görə ki, ondan ötürü ki, ona görə də, buna görə də varsa, demək bu tabeli mürəkkəb cümlədir. Birinci gələn baş cümlədir. Daha sonra gələn budaq cümlədir. Oxu niyə belə qoyduğumu soruşsanız, yadınızda saxlayırsınız. Ox həmişə baş cümləni, əsas tərəfi göstərir. Gəldim, səni görüm. Fikir verirsiniz, burada nə baş verib? Burada əslində ki olmalıdır, ancaq bu ki ixtisara düşüb. Gəldim ki, səni görüm. O zaman birinci gələn yenə baş cümlədir, daha sonra gələn isə budaq cümlədir. Evlər gördüm, suz dəyirmana bənzər. Sizcə burada nə ixtisara düşüb? Evlər gördüm ki, suz dəyirmana bənzər. Birinci gələn baş cümlədir, daha sonra gələn budaq cümlədir. Versələr, alardım. Versələr, səni gördünüzmü? Demək, birinci gələn budaq cümlədir, daha sonra gələn baş cümlədir. İstəyirsən bol çörək, istəyirsən bol çörək. Mənə deyin, görün, burada nə ixtisara düşüb? Pauzanı qoyub cavab verməyə çalışın. İstəyirsənsə bol çörək, istəyirsənsə bol çörək, al əlinə bir kürək. Demək, səhsə varsa 100% tabeli mürəkkəb cümlədir. Birinci gələn budaq cümlədir, daha sonra gələn baş cümlədir. Yağış yağdımı, yadınızdadırmı qayda? Səhsə, mı varsa tabeli mürəkkəb cümlədir. Yağış yağdımı, hər yan palçıq olacaq. Birinci gələn budaq cümlədir, daha sonra gələn isə baş cümlədir. Bu qədər sadə. Testlərdə tətbiq eləyin, aldığınız nəticəni aşağıda rəylərdə yazın.